Vip Dental Turşlu Aylar İstirahat Merkezi ve Kökle Sazı Sazevi takdim edir. Belə oxumaq mı olar, belə avaz mı olar? Bəy. Salam mələki. Salam dəyərli. Əziz tamaşaçıları da salamlayıram. Eldar Ələkbərov, əgər Axtafa şəhərindən, Bakı şəhərinə gəldisə,
birinci xoş ovqata gəlməlidir. Niyə? Bizim ovqatımızı xoş etməlidir. Sonra digər kanallara çıxmalıdır, qardaş. Teşekkür ederim. Bütün Akstafa, Kazak, Tovuz insanları adından səni salamlayıram. Sizə salam gətirmişəm. Səni orada çox istəyirlər insanlar. Dillər, mən onları çox istəyirəm. Mən bu dəyərli ansamblı, bugün bu gənclərimizi hamısını salamlayıram. Və mənim doktor dəyərli dostum, Seyfəddin doktor. Azərbaycanımızın əzizi, gözü, Seyfəddin doktor. Milyonları sevmişsin. Təşəkkür edirəm ki, mənim qardaşımla görüşdürdüm və analarımızı salamlayıram, qarşılarında baş əyirəm. Anamız baxır da yəni. Dünyadan köçənlər Allah rəhmət etsin. Təbii baxır əllərindən öpürəm, baxır Tamara xanım baxır. Və sağ ol ki, varsan. Öpürəm. Allah bu kanalı var eləsin, insanlıqdan əksik olmayasın. İlk dəfədir bu ilahi tətilində demək olar ki... Açışı bir yerdə bağlanmışdıq və bir yerdə açmışdıq. İnşallah. Dünən, buyur Seyran əzizim, sən də tamaşaçıları salamla. Seyrandır bu, yoxsa Ceyrandır bu? Mən də hər kəs salamlayıram, dəyərli sənətçimiz salamlayıram. Sağ olun, Seyran, sağ olun. Seyfəddin doktoru, sizə hər kəs salamlayıram, bizi sevən hər kəsi. Hər kəsi inşallah ki... Gözəl belə musiqi ilə başladıqsa, mənə elə gəlir ki, həqiqətən çox xoş. Sən şikolat qalsan, yoxsa marmalat qalsan? Qaralısan günü gündən mələ. Səhərləyə gedirəm. Hə, qəşək, gözəl. Deməli, dünən Aşıq Zülfiyyə xanımı salamlayıram. Əziz dostumuzu. Hə, gözəl onun bir restoranı var. Sən hanı gözündən iraq. Yiyib içmək olanda sən hanı deyir ki, mənsiz gedəndə deyir ki, burnundan gəlsin. Yükü kişisən, onun sözlə deyirsən. Dünən bizim, deməli, iki gün öncə eldər mənim, Allah qəni rəhmət eləsin, Nofər Süleymanov haqqında bir veriliş etdik. Allah rəhmət eləsin. Getmişdim. Biz efirdə olduğu üçün gedə bilmədik, amma bir efir həsr elədim, milyonlar gördü onu. Özəlik, gözəl bir efir həsr elədim. Gördüm ki, WhatsApp-a bir mesaj gəlib, oxudum ki, gördüm, məsələn, bu xanım mənə siması tanış gəlib. Bu xanım deyir ki, bəs, namək, hər şey gözəldir, Allah Nofəl qardaşımıza da rəhmət eləsin. Amma bilirsənmə, sabah Aşıq Ədalət Nəsibovun rəhmətə getdiyi gündür. Dedim ki, oxudum, dedim xanım, gördüm ki, danışdım, dedim, Sultan xanım, dedi, hə, Sultan xanım. Hə, Sultan xanımdır, dünən, hə, Sultan xanım dünən Çiçək Mahmud qızı, bir Zülfiyyə xanımın restoranda oturduq, bir ikinci gün üçün, dedi, belə, dedim, nə olar ki, veriş mənim özəlimdədir, verişi rəhbər özüməm, istədiyim kimdə verişi apara da bilərəm, bir iş kiməsi istəsəm həsr edə bilərəm. Qərara gəldi ki, ikinci günü Aşıq Ədalət, Dədə Ədalət haqqında bir gözəl bir veriş edək. Nərmən Hasanzadə olsun, nə bilim, Aşıq Ədalət, Dədə Dağlı, Aşıq Sülfiyyə. Bax, belə bir gözəl, dünə söz səndən çıxdı o da. Adını çəkdiklərinin hamısı mənim dostum. Hə, dünə söz çıxdı, sənə deyilər, bəs Eldar Nətər olan. Deyirəm, Eldar həm böyük sənətkardır, böyük sənətkarından da əlavə insandır, şəxsiyyətdir, öz sənətinə hörmət edilən, şəxsiyyətinə hörmət edilən bir insandır, paxıllığı yoxdur. O baxımdan el oğlumuzdur. Öpürəm səni. Mən də öpürəm. Doktor, doktor nədə? Doktor. Can. Doktor. Can. Hoş gördük. Hoş gördük. Doktor. Valla, valla çox sevinirəm. Çox sevinirəm ki, çox təşəkkür edirəm, ey böyük sənətkar ki, bugün mənim doğma qardaşım. Nə yaxşı görüşdük, nə yaxşı. Bəli, bəli, uzun müddətdir görüşmürdük, yəni xeyli vaxt rayondaydı, xeyli vaxt idi. Üç aydan çox. Ay, sağ ol, gözəl Tamar anamızın yanında kənd çolpalarının qidalanırdı. Yeriniz məlum deyərlər, hə? Dəvət edirdi, çox təəssüf ki, gedə bilmədik. Gəmirsən, biləməz. Və minnətdarımı gözəl səsi işitdim. Dinlədim və dinləyəcəyik. Özüm istədim ki, həməşə Afiq gözəl musiqisidə, Afiqin ifasından, anar qadın, musiqisindən başlayıram. Bugün dedim ki, yox, elə açılışda biraz, haradasa bir baləcə beynim yorulmuşdu. Dedim ki, biraz o səsi işitim ki, biraz ruhum dincəlsin. Ona görə Eldar Ələkbarovun gözəl səsindən başlayıram. Təzə aparıcımızı da salamlayıram. Bu təzə deyil, köhnədir. Köhnən aparıcıdır. Amma saat isə olaraq, bu da bütən olur da. Olur, olur, o da istirahat edir. Ağ adamlar. Sizin xanım olanda olmuşam. Hə, ağ adamlar var da, ağ adam. Biz qara, biz yetim. O adamlar gedirlər istirahatə, oradan, buradan. Yəni, bir sən zaqlar olub gəlirlər, amma mən yetim ancaq Duzlu Gölə gedirdim. O da hava söndü, da hiç Duzlu Gölə zaqla gedirəm. Siz getməndən mən gedirəm. Çox şad olduq. Uğurlar dilirəm, Namik müəllim. Danışacaq, bugün suallarımız olacaq. Əziz doktorumuz Seyfəddin həkimə, mənim əziz dostum. Bugün burada bir aşıq dostumuz var. Çox ədəbli bir oğlandı və o qədər gözəl onun ifası var ki, o qədər dəyəri bir dostumuzdur ki, onun ifasında çox gözəl havalar var. YouTube portalında da dinləmişəm.
İlgar Qələmtəli, Aqstafalı balası. Aqstafa qazaq, Aqstafa məncək. Gör, nədir, bugün təsadüfən, sən an. Öz yerlilər bir namik bu dəfə. Nə yerlilər bir, nə yerlilər bir, hamımız yer. Ancaq yaxın olan, sizin zonaya yaxın olan biraz karantin qadalarını pozma, ara məsafəsi. Sizin zonaya ancaq yaxın olan insanlar dəmək. Aşıq bizim zonadadır, da neyini bu qardaş, abi qardaş. Hacı. En büyük arzumdur həyatımda bu, heç kəsin oraya yaralanmasın. Bəxtinin güzgüsü talih aynası, taşlara toxunub paralanmasın. Agillər başına gəlməsin əngəl, dəyməsin əlinə natəmiz bir əl. Gözəl insanların vaxtından əvvəl ömrünün bostanı uralanmasın. Qoy kökü kəsilsin qəstin talanın, bir də qələm çəli şərin yalanın. Elinə, xalqına gərək olanın adı zərgəmizdən qaralanmasın. İlqar elə belə kişinin nəvəsi deyil. Allah ölənlərə rəhmət eləsin, Eyvaz Qələmçəli, Hüseyin Allah rəhmət eləsin. Ən əziz dostu olub və bizim elimizin, obamızın sevimli şairi olub və onun nəvəsi, ona görə gözəl saç salıb. Mən çox şad oldum ki, İlqar bugün buradadır. Mən hər zaman onun bir böyük əmsi kimi, bir doğması kimi yanındayım, özü bilir. Ədəbli oğlandı və gözəl aşı, oxumağı da var məncə. İfası dinləmişəm, indi biləm oxuyur, yoxsa oxumur. Yoxsa mənə kimi lal aşıqdır. İcazə versəydiniz, Namiq müəllim. Ekran başında eləşən, bizi izləyən çox hörmətli tamaşaçılarımızı salamlayıram. Hər kəsi xoş ovqata köklənməyi dəvət edirəm ki, bu günləri bizimlə olsaz, mənə gəlir ki, bütün günü əlbəttə ovqatınız xoş olacaq. Təşəkkürümü bildirirəm sizə, Seyran xanıma, dəyərli Sənan qardaşıma ki, bu günləri məni şəxsən Eldar müəllim başda olmaqla, Seyfəddin, əlbəttə təsadüfən belə alınır, Seyfəddin müəllim və digər sənət dostlarımızla bir yerdə dəvət edibdir. Mən ilk dəfədir sizin verilişinizdə iştirak edirəm. Hətta bu günləri eşidəndə ki, sezon finalından qayıtmışsınız və bu gün... Yox, yox, qayıtmışıq. Prosto xanım sezon finalından qayıtmışsınız. Mən yetimiz... Elə bildim, iç verişimizdir. Mən yetimin heç vaxtı var ki, Afiq Nəmbəz yetimik. Buradan sonra da gedirik, nə bilim, fəhləlisat edirik. Yəni, başa üstə necədir? Nə baxımdan da? Yəni, çalışırıq. Bunlar ağ dərli insanlar gedirlər, nə bilim, Türkiyəyə uğra, bura istirahətə zəni. Allah kasıbızımızın qara eləsin. O gəncə basardı. Gedirik sonra Azərbaycanımızda. O bizim üçün ən gözəldir. Əslində bir söz deyim, Namiq əlim, sənət adamlarının necə deyim, başı o qədər sənətinə qarışır ki, doğrudan. Əsl sənət adamlarının elə istirahəti də o sənətdən çıxır. Öz sənətindən zövq alır. Var olun, əzizlərim. Bir şeirlə başla da, əzizim. Sən ki, aşıq şeiriyyəti bilirsən. Gözəl bir şeirlə başla, aşıq olaraqdan, Aqstafadan olaraqdan, Hüseyin Arif vətəndən olaraqdan, Səməd Turgun vətəndən olaraqdan. İstəyirəm yaman işin xatası özümüzdən özümüzə dəyməsin. O bizim mikrofonda dəz qardaş. Başüstdən. İstəyirəm yaman işin xatası özümüzdən özümüzə dəyməsin. Əl bir olaq birləşəyin vətəndə, düşmən oxu gözümüzə dəyməsin. Arı olaq, balla dolsun şam pətək, bülbül kimi şirin dinək, şən ötək, bari gəlinindən belə şillətək, namərd əli üzümüzə dəyməsin. Qələmçəli, ya aqil ol, ya dəli, sən hər zaman haq sözlərə debəli, Elə edək, yad nəfəsi, yad əli, sazımıza, sözümüzə dəyməsin. Var olun, Namiq müəllim, bu cür şərait yaratdığınıza görə təşəkkürümü bildirirəm. Əziz tamaşaçılar və əziz doktor, bizim dostumuz İlqam o qədər gözəl saz ifasıdır və təmiz saz ifasıdır. Daha biri var ki, o hoqqa çıxardılar sazdan, o deyil. Amma bunun çox gözəl ilmələr, elə bir o xalçanın üstündə ilmələr var da, naxışlar, bax, elə çox gözəl saz ifadır. Həqiq mənə də çox bəyənirəm, çox bəyənirəm, ədəbli bir oğlandı. Bir söz, Eldar mənim deyir ki, ustad oğlu şəhərdə olmaz. Yəni, babası əgər bunun şahid isə, aşıq, bizim o zonalar hamımızın laylamı sazla çalılıb da. Bəli, bəli. Laylamı sən çaldın, ay Mirzə. Sənin xoşuna gələn həmşə mənə deyirsən, doğma kəndimizin istiq oyununda, bir adım atmağı körlüm istəyir. Onu ləxumu sanki... Müşahid, müşahid. Qon deyil, müşahid. Xanış da buradadır bizim əziz dostumuz, Xanış Şöhrət oğlu. Bu gözəl xan... Babasının da ona görə deyil. Hə, onu da deyək. Yox, yox, sonra deyək. Deyək, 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 deyək. Yer gəldisə deyək, Xanış təqdim edəcəm səndə. Doğma kəndimizin istiq oyununda
bir addım atmağı könlümüz deyir. Sürücü bir qədər tez tur maşını vətənə çatmağı könlümüz deyir. İzim var kəndimin hər bucağında, gəzmişəm ömrümün gənclik çağında. Bir gecə anamın öz bucağında, körpə tək atmağı könlümüz deyir. Quş olub vətənə havadan enləm, ayrılıq dərdinə dözməyən mənəm. Gəzmək istədiksə qozalmış nənəm əlindən tutmağı könlüm istəyir. Ov üçün durmağım xoşdur bərədə, quzu dotarım dağda dərədə. Təzədən gəncləşib gözəllərə də, hərdən söz atmağı könlüm istəyir. Eyvazam, sözümün bax budur sağı, kəndimdə çalışıb bir can yormağı. Bir işıq yandırıb bir ev qurmağı, ata ocağında bir ocaq çatmağı könlüm istəyir. İlqar Qələmsəli, təşəkkürümü bildirəm. Xanış Şöhrət oğlu, necəsən qardaş, xoş gəlmişsən. Sənin də ifanı çox oxumağını çox bəyənirəm. İlk dəfə o vaxt hiç tanımırdım səni. Verişimizə qonaq gələndə amma səsinə qulaq astım. Bir mahnı yazdırmışdın, onu oxudun və sonra dedim bir canlı oxu, gördüm ki, həqi mənada oxuyanın topu tüfəngi nə idi, onun səsidir. Çat başı deyil, qışqırmaq, amma yaxşı oxumaq, gözəl səs, şirin səs. Onu çoxdan tanırım, həm doğrudan səsi çox gözəldir, yaxşı ürəyi var, həm də tərbiyəsi var. Tərbiyəsi olan insan həmişə yaxşı olur. Tərbiyəsi olan insanın sənəti də olur. Xanış, buyur, tamaşaçılara salamla səndə. Çox sağ olun, Namiq müəllim. Mən də sizləri salamlayıram. Hər vaxtınız xeyirli uğurlu olsun. Dəyərli sənətkarımız İldar müəllimdən çox-çox üzr istəyirəm. Allah sizləri var eləsin. Bizim dəyərli doktorumuz. Neçə insanlara şəfa verən Seyfəddin Əsəd. Allah sizə ömür versin. Mərhum. Hərimizi xoş gördük. Namiq müəllim, sizi hər kəs çox istəyir. Təşəkkür edirəm. Hər dəfə deməyə özümə bir borc bilirəm. Var eləsin. Mən bunu deməyimdən əlavə bunu sizə böyük sənətkarımız, canlı əfsanə Zeynəb Xanlarova qiymət verib. Allah sizə ömür versin. Və bir dəqiqəlik bir söz demək istəyirəm. Buyur əzizim. Mən üzr istəyirəm bir daha. Səhər yuxudan ayrılanda Instagram səhifəsinə girdim. Orada bizim böyük sənətkarımız Novfəz Süleymanovun qardaşı oğlu bir dəqiqəlik bir video paylaşıb jurnalistlərlə bağlı, saytlarla bağlı. Onlardan çox-çox xahiş edirəm, bilmədikləri şey yazmasınlar. Əlbəttə, dünən bizim ötən gün vali oğlu da dedi ki, yəni siz bunu yalana yazırsınızsa, siz cinayətə cəlb oluna bilərsiniz. Çünki bu istintaqdadır, bu prokuratoradadır. Bunu hüquq mühafizə orqanları bunu araşdırır ki, necə olub, nətər olub. Siz istintaqın işinə problem yaratmayın. Allah sizi var eləsin ki, gözəl bir veriliş hazırladınız. Sənan qardaşım məni də dəvətləmişdi. Sözüm düzü, mən Səlac Orğun 7 mərasimində qədər heç bir verilişdə iştirak eləmədim, heç bir paylaşım paylaşmadım, yalnız özünə məxsus. Sizin dostunuz var idi, hər yararlı rəhmət edir. Bizim qardaşımız idi, Allah ona qəni-qəni rəhmət eləsin. Allah, mən iki sənətkar rəhmətə qədində çox kövrəmişəm, biri Zahid Sabrabatlıdır, Allah ona qəni-qəni rəhmət eləsin. Bəndə onun haqqında da bir şey edər, inşallah. Bir də Novfəz Aşıq Ədalət, saz sənətinin peyğəmbəri. Mən deyərdim ki, saz ifasları 100 dənə İlqar olsun, 100 dənə Namiq olsun, 100 dənə Fəzail olsun, 100 dənə Neymət olsun, nə bilim, 100 dənə kim olur olsun da. Yəni, bunu açıq etiraf edirəm, özümü də onların içində deyirəm. Yəni, hamımızın bəhrələndiyimiz bir sənətkar olub, o da Ədalət Nəsibov. Rəhmətə gedib, Namiq. Uf, mənim aparcım, bax. Abal, Aşıq Ədalət neçə ev döyür? Bal Ədalət var, Dədə Ədalət rəhmətə gedib, bəli. Böyük sənətkarımıza rəhmət eləsin, sənət olmağı da ömür versin, təşəkkür edirəm. İkinci gün bir gözəl bir veriliş olacaq inşallah. Milyonlar bizi izləyir, nə deyim, Aşıq Ədalət Nəsib o qədər böyük idi ki, o qədər tarixdə yadda qaldı ki, ancaq rəhmət edirəm onu tanıdım. Allah rəhmət eləsin, ikinci günü inşallah. Bak, ikinci günü indən anons etdim ki, çünki ən xüsus bu qərb zonasının insanları buradadır, onların öz sevənləri var. Biləm ki, Qazaq, Toğuz, Gədəbəy, Aqstafa, ümumiyyətlə Azərbaycanın hər bir yerinə, nəyə ki, bölmək. Amma o zonlar xüsusən diqqətlə baxırlar, çünki orada sazın sözün vətənidir. O baxımdan inşallah... Verişdə Fərhad müəllim də olmalıdır. Fərhad müəllim komandirin yanındadır, arvatla kənddədir, deyir, Bakıda da nə işim var, mən icazə ilə, SMS ilə gedim, hara gəlim, elə deyir, mən kənddə oturmuşam, deyir, elə. Bura Karol Azad deyir, gedə və gələ bilməz, düz deyir də. Və gənclər var, Bəhruz Şirvanlı, Sənin Ulduzun yarışmamızın iştirakçısı buradadır. Və Ümid Məmmədov. Ümid Məmmədov. Sizləri də dinləyəcəyik. Yəni, artıq İldar müəllim illərdir sənətdə olan bir insandır. O da sizə baxıb öz qiymətini verər və deyər ki, bu gənclərə uğurlar arzu edər məncə.
Bu kamera bak. Bu kameranı sevirəm ama reklamlar demeyi sevmirəm. Reklamlar. Xoş ovqatda sənin ulduzun televiziya musiqi yarışmasının növbəti mövsümünə iştirakçıların qəbulu davam edir. Hər vaxtınız xeyir olsun. İstedadına güvənən instrumental ifaçılar, müğənilər sənin ulduzun televiziya musiqi yarışmasında özünü sınaya bilər. Çatım kısa yaz meqamı Ülkenin görkemli sənətkarlarının münsif kürsüsündə eləşdiyi yarışmada iştirak et və qalib ol. Gələn dəfə onun səsinə fikir ver. Uğurlar arzu edirəm oğlum. Bunlar ulduzdur Namiq müəllim. Yaxşı ifa elədin. Aşıq Namiq Fərhadoğlunun müəllifi və aparıcısı olduğu layihəyə qoşulmaq üçün 050 733 3343 055 210 4005 nömrəsi ilə əlaqə saxlayın. VIP Dental, sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər, sağlam həyat deməkdir. Həkim stomatolog, implantolog Samir Alışov pasiyentləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental, ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan, Bakı şəhəri, Nəsimi rayonu, Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055 552 22 23 012 440 35 71. Çok sağ olun. Keçmişin qəşən şokoladlarının dadını hatırlattı mənə. Zordur. Çok ləzzətlidir, çok. Dalinka. Varsa birini de ver. Qalot. Dadı da oradan qəşəndir. Tam da marojna dadında. Qəşən konfet. Yeməlidir, ləzzətlidir. Aa, petka şokoladı da var. Darinka. Bu ismi? Darinka. Very nice. Qaplı şokolad. Darinka. Darinka, yaxşı konfet. Good job. Tuşlu Ailəvi İstirahət Mərkəzi Gədəbəyin Səfalı Qala kəndində yerləşən Tuşlu Ailəvi İstirahət Mərkəzi artıq hər kəsi istirahətin keyfini çıxarmağa dəvət edir. Ucu-bucağı bilinməyən geniş ərazi, hər iki tərəfdə dağlarla əhatə olunmuş yaşıl zulaq, Şəmkir çayının da ərazidən keçdiyi, minerallarla zəngin buz kimi tuşlu bulaqları, 400 nəfərlik geniş restoran və şadlıq sarayı, müasir üslublu kateclər və alaçıqlar bura təşrif gətirənlərin rahatlığını təmin etmək üçün nəzərdə tutulub. Balacalar üçün əyləncə qurğuları, gün boyu Azərbaycan mətbəxinin ən ləziz təamları və daha nələr. Qrup sifariş etmək üçün əlaqə nömrəsi 050-288-6748, 070-288-6748. Tuşlu Ailəvi İstirahət Mərkəzi. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Yeni qoşulan tamaşaçılara salamlayıram. Bilirsən ki, Seyran xanım, bizim
verişdə, məsələn, böyük sənətkarlar olur öz yerində. Artıq onlar sözünü demiş bir sənətkarlarımızdır. İnsanlar tanıyırlar. Bilirlər ki, Eldar Əliyevin gücü nədir, nəyə bələddir, nə bilim, İlqar olsun, istər Xanı Şöhrət olsun. Amma bu gənclər, bu iki gənclər bizim yeni yetmələrdir. İlk addımlarda bizim Səmin Uzun yarışmamız da olur, Eldar müəllim. Mən istərdim ki, bunlar da bir tamaşaçılarımızı salamlasınlar. Sonra deyərlər ki, heç bunları orada qiymət vermədilər, danışdılar. Mən də bunlara uğurlar arzulayıram. Ürəklərində nə arzuları var sənətdə? Allah təala özü yer bə yer eləsin inşallah. İnşallah. İndi istər... Gör nə gözəl şərait yaradır ki, Namiq bəy. Bəlkə də bir 20 ildən sonra, 30 ildən sonra ilk efirə gəlməyinizi, böyük sənətkarlarla bir yerdə olmağınızı baxıb fəxr eləyəcəksiniz. O zaman Namiq bəyə sağ ol deyəsiniz. Gözəl Şeyran xanım. Hə, buyur əzim. Bəhruz Şirvanlı. Gəl, sən də tamaşaçıları salamla. Tamaşaçıları salamla. Çünki insanlar izləyir. Hər vaxtınız xeyir olsun. Mən də tamaşaçılarımızı salamlayıram. Başda gözəl sənətkarlarımızı salamlayıram. Doktorumuzu salamlayıram. Var olasınız. Namiq müəllim, xüsusi növbədə sizə təşəkkür edirəm ki, biz üçün şərait ayırmışsınız. Allah sizi qorusun. Var rəzim, Allah sizlə də qorusun. Allahın duası həmişə sizə nəsib olmasın. Amin. Mən də bütün xalqımızı salamlayıram, Şirvan cəmaatını salamlayıram və uğurlar arzu edirəm. Və dəstək olsunlar sənə. Və dəstək olsunlar. Təşəkkür əzizim, təşəkkür. SMS nömrəniz yoxdur. Dedə, neçə nömrə iştirakçısan var? Hüseyran xanım düz deyir, değil mi? 3 nömrə iştirakçısan, dəstək olsunlar. Hə, gəl, dostuna da ver, də, bəs səndən başqa bir dostunuz da var. Bu kimdir? Ümid Məmmədov. Sən lider oldun elə bir həftən, hə? Sabah oxuyasan, sən keftəsən. Bugün də oxudun, bugün də oxudun, sabah da oxuyasan. Bizi izləyən hər bir kəsi salamlayıram. Namiq müəllim, söz təşəkkürlüyümü bildirirəm. Sənətkarlarımıza salamlayıram, doktor sizi salamlayıram. Sağ ol, gözəl oğlan. Sizə təşəkkürlüyümü bildirirəm ki, yəni çox qürur duyuram ki, bu cür sənətkarlarla, sizi ilə, yəni bir verilişdəyik. İştirakçı nömrəm 9, hər bir kəsdən, cənub bölgəsindən, bakılılardan səs gözləyirəm. Azərbaycanımızdan. Bütün Azərbaycandan səsə dəyər verən hər bir kəsdən səs gözləyirəm. Sən gözəl oxuyursan və Sabir Əliyev bilsən ki, gözəl sənətkarımızdır. Sabir Əliyev hər kəsin oxumağını bəyənmir. Amma dedi ki, bunun boğazında dedi, bir xırdalıqlar var, bir şirinliklər var Eldar mənim. İndi oxuyanda siz də işləyirsiniz. Uğurlar hər birimizə, hər bir ayrı-ayrıqda hər birimizə uğurlar arzu edirəm. Və bir reklam roliki var. Əziz doktorumuz, mənim dəyəri dostum, dəyəri el oğlumuz, Tovuzlu balası Seyfəddin doktor haqqında bir onu dinləyək, sonra qaydarıq. İlqar qardaşımızdan bir saz ifası eşdəyirik, könlümüzü xoş edərik. Köklə sazı gəlməyək dənə. Diqqət mantora. Miqren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Miqren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gicəf formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız miqren var. Dediyim ki, miqrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir, özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksik zob və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir, təbii üsullarla müalicə möhtəşəmdir, ürək damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii üsullarla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa. Ən gözəl bir kəlamı var, gözəl bir söz var. Hər verişin sonunda deyir ki, Allahın verdiyi ömrü sağlam yaşa. Bəli, Allah hər kəsə sağlam can nəsib eləsin. Allah o pis xəstəliklərdən, nə bilim, ondan sonra canım sizə desin, o avtomobil qəzalarından, həm o uzaq eləsin hər birini. Allah nə ömür veribsə, bəli, doktor dedi ki, onu sağlam yaşa. Həm də mənalı yaşa. Həm də mənalı. Qarğa 300 il yaşayır. Yazıq qarğı, nə tanıyan var, nə görən var. Bilinmir, elə tipitəri, nə xeyri var. Doktorumuzun əlaqə nümrələri gedir, əziz dostlar. Bax, mənim boğazımda zob xəstəsi var idi. Doktorumuzun o gözəl məsləhətindən 100% yoxdur.
dediyi məsləhətlərlə, o qurbağa ilə, ondan sonra hansı ki tez-tez başım ağrıydı, ondan sonra hansı ki belə bir problemlər var idi o dəli ilə. Yəni doktorumuzun efir boyu əlaqə nömrəsi gedir, müraciət edə bilərsiniz. Bizim bütün doktorlarımız salamlayıram, amma bəzi doktorlarımız çox təəssüflər olsun ki, bəzi ilaçlarımız da var. Yəni onlar maddiyyət güdürlər. Ya, yığırlar ora, əməliyyat məsələ, 5 min ödə, 10 min ödə, nə bilim, oradan da ya qismat, ya çıxandan sonra ya nə bilim, qaş əvəzində vurub gözü tökürlər. Rəşid müəllimin çox gözəl bir sözü var, deyir, arzu edirəm ki, o imtihanda pul alıb qiymət yazan müəllimlər doktoru da oxuyanda da həmən tələbələrin əlində ölsünlər. Bəli, Allah Rəşid doktora canlarını versin, Rəşid Mahmudov, el axsaqqalı, bizim Gədəbəylimiz, nəinki ki, o Azərbaycanın dəyəri ziyalısıdır, dəyəri insandır. Hər kəs Rəşid Mahmudovu, Rəşid doktor salamlayır, öpürəm onu. Bu nəsə bizim Seyfəddin doktora sualım var, Seyran xanım. Seyrandır bu, Ceyrandır bu. Ödəyirlər, Allah elə bir ki, qismət elədi. Mən təzəcə başıma görə getmişdim, mən də İstanbula yoxlanışa. Mənim də başımda miqren var. Bildiyimə görə amma dünyada yeganə miqrenin müalicəsi sizdədir, Seyfəddin bəy. Seyran xanım, indi sualınıza cavab verməmiş Namiq müəllim məni köhlədi. Mən xoşbəxtəm ki, Rəşid Mahmudov mənim müəllimdir. Və müəllim olmaqla bərabər sonrakı həyatın bütün nöqtələrində hər zaman ondan öyrənmişəm. Yəni, doğrudan da bugün Azərbaycanda ziyalı adına olan adamların yuxarısında durur. Və Rəşid müəllim, mənlə efirdə dəfələrlə olmuşuq, mənə sual veriblər ki, bu Rəşid müəllim hamı çox adam tənqid edir. Gələn ərzə ikiniz də sağlayacaq bir yedir. Dördüncü günü sənəm, Rəşid doktor. Problem yoxdur. Deyir, niyə sənin haqqında həmişə xoş söhbət edir? Deyirəm, vallaha, onu Rəşid müəllimdən soruşum. Görünür, mənim olan o sevgim o qədər böyükdür ki, bu təsir əks təsirə bərabərdir. Mən də salamlayıram, can sağlığı diləyirəm. Allah sizi var eləsin, hələ gənclərimizin sizə çox böyük ehtiyacı var Rəşid müəllim. Allah sizi qorusun, deyirəm. Allah qorusun. Seyran xanıma ki, qaldı sualınızla ilə qədər, miqren dünyanın problemidir. Xüsusilə də qadınlarda daha geniş yayılır və 20-22% qədər xanımları əhatə eləyir. Və o ağrılar müxtəlif formalarda göstərir. Kim də boyundan qalxır, gözə vurur. Siz də bilmirəm, kim də gicgahdan başlayır, gözə vurur. Bəli. Hətta o qədər şiddətdə ağrıyır, deyir, az qalır gözüm çıxsın. Bəzən deyir, görməm zəifləyir. Bəzən deyir, bir müddətdən sonra elə bilirəm, gözüm açılmayacaq, açılır. Bəzən şiddətli olanda ürək bulanma verir, laf şiddətli olanda qusma verir. Bu ağır miqren sayılır. Və gözün qarşısında xətlər, başqa cəllənmə, qulaqda səs, hamı da eyni olmur. Hamısını sayıram ki, kim... Sözünüzü bağışlayın, kəsirəm. Mənim gözümdə çəpləşmə olubdu ona görə. İndi açıq yazdım. Baxanda da görünür ki, biri nisbətən kiçikdir, biri böyükdür. Bax, o miqrenin ağırlaşmalarındandır. Mənim gözü səhvaparcaq lazım deyil. Yox, onun gözəlliyidir, göz dəyməmək üçün. Onu hərdən bir olur, yəsə. Bəli, aydındır. O, miqrenin əlamətidir. Və təbii ki, miqren dediyimiz kimi ona görə dünyada müalicəsi yoxdur ki, onun iğnə dərmanla müalicəsi yoxdur. Biz onun təbii üsullarla, arı məhsulları ilə, zəli və təbii bitkilərlə müalicə edirik və hər zaman bizə premium klinikasının təbii üsullarla müalicə mərkəzində bizə müraciət edə bilərlər. Buranın ən çox insanları bir gün narahat eləncə dəyəri Namiq müəllim bir şəkil göstərdi. Bir gənc xanım intihar edib. Yəni, deyir, sual verir ki, doktor, bu niyə belə olur? Bugün nevrozlar çox geniş yayılır. Yəni, əsəb, insanlar qapılırlar özlərinə. Bilirsiniz, tutaq ki, dəyəri müəllimiz Eldar Ələkbərov bütün yayı gəssə də oxuyur, çalışır. Elə belə şeirlər qalmır ki, sinə dəftər bütün onu qəbul eləməyən bir yolu var. Zəhmət, əmək, düzlük, dürüstlük, insanlıq. Və insanlar tərəfindən sevilmək. İnsan sevildikcə istəyir, oxusun, çalışsın. Bu elə insan var ki, onun potensialı bütün günü sosial şəbəkətə olur, baxır, görür, kimi özünü asır, kimi özünü öldürür, kimi ağlayır, kimi faciələr üstündə köhlənir, sonra yuxusu pozulur. Yuxusu pozulandan sonra yuxuda qorxulu yuxular görür, bütün günü qəbirsanlıqda olur yuxuda və sonra həyatın bir günü çıxış yolu tapa bilmir. İnsan o insan bədbəxt ki, onun bölüşməyə heç kimi yoxdur. Xoşbəxt o adam ki, onun bölüşməyə kimisə var. Bölüşəndə... Dünən məni bir xəstə çağırıb, çox qaçdı, qabaqlı, belə ki, mənim üzrə sonum, baxdım, yoxladım, deyirəm, rüyəndə heç nə yoxdur, narahat olma. Birə söhbətdən sonra gülüb danışıb gülüb, deyirəm, çıxdın, rüyəni bölüşdün ki, məndə bir şey ola bilərmi, infarkt ola bilərmi, nə bilim, parok ola bilər, filan ki, qüsur ola bilərmi. Yəni,
Bütün nevrozlar da müxtəlif səbkidə özünü göstərir. Ta ürək nevrozları ürəyində sancır. Cavan uşaqdır, 15, 16, 17, 18 yaş var. Sancır, gəzir. Ciddi ürək ağrısı heç vaxtı belə gəzə bilməz ağrılarının. Ürək əzələsinin infarktısa, stenokardiyasa, bu 4 sümüğünün arxasında olur. Və şiddətli stenokardiyada bir 30 saniyə çəkir, 30 dəqiqə çəkir. Şiddətli, uzun müddət davamlılığında infarkta keçir. Bu adamlarda yol tərpənməməkdir. Bu adamlar ciddi rejim gözləməlidir. Və son nəticədə nə demək istəyirəm? Yəni, nevroz olan adamlar da təbii üsullarla, qabağını bağlıysan yuxusu yoxdur. Bugün yuxusuzluq böyük bir problemdir cəmiyyətdə. Elə rahat yatır ki, boğazını da yatır. Da bunu Namiq müəllim, dəyərli sənətkarımız görür. Mən istəyirəm ki, seyirəm, bir gün yaxşı qurbağalardan istəyirəm ki, bir iki dənə, üç dənəsini biri doktor yer. Demişdim mənə. Çaba belə üçümüz də yeyək. Yo, mənə demişdin, gətir yadımdan çıxır. Mən indi gətirəcəm, deyə qorxuram. Əvvəlcə qorxu duası yazdım. Gələsən, boğazımda qalar ki, sağ. Yo, sizə o heç. Qorxu duası yazacağam Seyran xanıma. O işdə bazarsa. Tozda olasan. Dua yazan məsələn. Doktor, bir söz demişsə, məsəl üçün, həkimdə olanda həkim məndən bax sizin kimi belə danışdı, söhbət elədi. Mən başladım ağlamağa, pis olmağa. Siz indirsə, hansısa bir pasiyent gəldi yanıma, danışdıq, güldük sonra. Sizcə yaxşı, bəs əgər bölüşməyə insanı yoxdursa, o nə etməlidir? Ona da dua yazır. Özü gəlib zorla tapır sizi. Və səhərdən Namiq müəllim sizə pozitiv enerji ötürür. Seyran xanım sağlamdır. Seyran xanım sağlamdır. Seyran xanım sağlamdır. Yəni onlar elə pozitiv enerjidir. Dağlara getmək lazımdır. Dağlara. Bir də son bir şey soruşum sizdən. Bu arı var, nəsə arı başa qoyurlar, nəsə elə bir şey... O elə mənim işim. Doktor onu icad edib də. Bu ölkədə, yox dünyada bir gün 10 ölkədən artıq yoxdur. Mənim yaşımda olar onu eləmək. Sənin hələ 15 yaşın var. Sən hələ 5 yaşın, 5 yaşdan yuxarı olar, yəni 5 yaşdan aşağı olmaz. 15-dir məndə doktor. 15-dir olar da, nə var? Qorxulu deyil doktor. Ay xanım, niyə qorxulu olur? Siz arı saçmayıb bir heç. Bir dəfə sancıb də uşaqlar. Çox şirin səni, ara ona görə üstünə gəlir. Yəni, aracılıq yox. O kameraya bax, İlqar, sənin sözünün arasında reqlamlar dursun, əz qardaş. Reqlamlardan sonra dinləyərik. Reqlamlardan sonra sinləyək. Siz hələ də Hədəf Xalça Yuma Mərkəzinə müraciət eləməmsiniz? Biz Hədəf Xalça Yuma Mərkəzi olaraq həftənin 7 gün 24 saat xidmətinizdəyik. Əziz xanımlar, qol çırmayıb xalça palaz yumaq üçün özünüzü yormayın. Qışdan bəri üstü toz basmış, çirklənmiş xalça palazları bizə etibar edin. Qəşəncə yuyub özünüzə qaytaraq. Bu sahədə yüksək təcrübəmiz var. 3 ildir ki, evlərdə, ofislərdə yumuşaq dəstlərin kimyəvi təmizləməsini, xalça palazların antibakterial yuyucu vasitələrlə yuyulmasını təmin edirik. Düşünməyə ehtiyac yoxdur. Qalaq-qalaq xalça palaz yumaq üçün bir qoşun adama ehtiyacınız olacaq. Odur ki, hədəfi seçin. Yuyaq, qurudaq, ətirləyək, paketləyək, evinizə gətirək. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Hədəfimiz təmizlikdir. Elə indi zəng edin, anındaca yanınızdayıq. 077-055-050 ilə 655-80 yığım. Hasta bir çirkli xalçalarınız varsa, dostlarımızdır, hədəf xalça yuma. Efir boyu əlaqə nömrələri gedir. Zəhv vura bilərsiniz. Mənim adımdan zəhv vursanız, Eldar müəllim. Fuad Emin bəy, bizim dostlarımızdır. Zəhv vursanız, dərhal. 30% dendirim edərlər, aparıb yuyacaqlar, duxulacaqlar, kremləyəcəklər, nə edirlər, başım çıxmır. Gəl danış da, bax. Xalçadan sən danış da, mən yetim, mən nə bilirəm xalçadan. Mən ayda iki dəfə xalça yudusturum, əgər pulsuzdursa bundan sonra var. Sənə pulsan, səni Allah evindirsin, səni kimi bir gözəl xanımın xalçasını onlar yuyub gətirib təbir verməzlər mi? Heç pul alarlar mı? Pul alarlar mı səndən? İnşallah bir dəfə hələ pul verərlər, hədəf xalça yuma. Hədəf xalça yuma. Mən sevirəm ümumiyyətlə evdə xalça təmiz olsun, xalçadan gözəl iyi gəlsin. Yəqin ki, xalça yumada divan yuma da var. Hər bir şey var, pərdələrin, hər bir şey var. İnşallah gələn həftə dəvət edərəm, ondan sonra lap gözəl aydınlıq. Mən istəmirəm heç vaxtı bilmədiyim şey haqda suyunu yalanan danışın, məlumat verin. Ona görə gələn həftədən sonra gözəl reklam eləyəcəm inşallah. Bir də bu televizor bizə hədiyə gətiriblər, Namiq. Yox, istəmir, o da xarab olub, köhnə televizordur, qalmadı. Buyur, Aşıq İlqar Qələmçəli. Bura qazaqdır, oğlum. Aksdala, qazaq. Eşq olsun, Namiq. Bir daha mən bizi ekran başında izləyən tamaşaçıları salamlayıram. Xüsusən bizi hal-hazırda qürbətdən izləyən dostlar var. Rusiyanın Qaqalım şəhərində yaşayan bizim çox hörmətli dostumuz Zöhrabı salamlayıram. Hamımızın sevimlimiz olan Mollan ismini salamlayıram. Bütün Rusiyada yaşayan dostlara, doğmalara ateşli salamlar və Astarxanda yaşayan çox hörmətli dostum, Aqsaqqalımız Xaqanı müəllimi salamlayıram və bir gözəl, elə qürbətdə yaşayanlara ait bir şeirlə ifamı davam etdirmək istəyirəm.
aşık kardeş, gariflikten okuma. Gariflerin en garibim benim ben. Gel hasreti kor eylemesin hem de. Bir ot tutsam çetim vallahi sönem ben. Gariflerin en garibim benim ben. Vatan bana hem yakındı hem uzak. Teşne könül hem istidi hem sazak. Köştüm üstü yazılmaqdan cımcızak. Yerin göğün derdine de tənəm mən. Qəriflərin ən qəribi mənəm mən. Bir yol seçtim dedim olar dönümü. Düz aparmır tərsə salır yönümü. Hey gedirəm görəmirəm önümü. Öz yoluma səpələnmiş çənəm mən. Qəriflərin ən qəribi mənəm mən. Xəqariyəm yolum keçir haradan. Bu çöllerde ömür gedir aradan, esirgeme penahını yaradan, kismet eyle son penaha dönüm ben, gariflerin en garibi menem ben. Allah gariplikte olan kardeşlerimizin kömeğinde dursun, eşk olsun ve bir güzel baş startı ile havasından ifamızı devam elettirek.
Qanıyırsan mı? Adı. Qanıyırsan mı? Bəli, bu ifa heç sözün əsl mənasında insanın ruhunu dincəltdi. Sağ ol İlqar qardaşım. Çox, çox gözəl bir ifa idi. Həqiqi mənada təmiz ifa idi. Mən xoşum gəlir ki, bir dən deyirlər ki, Namiq Funadirova vala mən mənim heç bir aşıqla, heç kəslə işim yoxdur. Amma mən istəyirəm ki, bu saz bizim Dədə Qorquddan bizə miras qalan bir sənətimizdir. Bunu göz bəbəyimiz kimi qorumalıyıq. Bu sənət sazla şov göstərməməli, sazla fanta puturkasıyla, sazla nə bilim meymunluqlar bir dənə edirlər. Etməyin bu şeyləri. Evet. Çox xahiş edirəm. Yox, belə yəni etmə də bu sazla etmə. Get qarmon götür də özün bilərsən. Get sintetator götür, nağara götür. Nə indi sən elə olar. Hə, amma bura bax, gözləmə bu deyə qarmon. Hamı hər öz alətin. Kaş ki hər kəs sizin kimi belə sənətimizi, nə bilim belə alətlərimizi hər kəs sizin kimi sevsə, qorusa, vallah dünən mən aşıq Zülfiyyə ilə də danışıram. Deyirəm ki, Zülfiyyə xanım, mənim danışaraq deyir Namiq hər zaman birdən bəzi halda deyirəm ki, siz Namiqi tanısanız, Namiq düzgünlüyü sevən bir insandır. Yəni deyirlər ki, özündən Namiq razıdır. Amma sən Namiqi yaxından tanısan, Namiqdən ünsiyyət olsan, görərsən ki, Namiqdə sadə insan yoxdur. Biz necədir? İf elədi. Necə elədi? Gözəcə gözəl ifa etdi. Niyə mən ona pis deməliyəm? O gəldi. Niyə ona paxıllıq etməliyəm? Siz indi daha yaxşı bilirsiniz. O gəldi, düşdü bir qalxanda. Nələr etdi, gördünüz? Hə, mənim üçün fərqli idi. Mən sazı qulaq sevən adamam, duyan adamam. İndi xanım deyir ki, siz alətə, siz dediyiniz o qədər həqiqətdir. Yəni onun kökü nədir? Kökü odur ki, bu millət yarananda torpaqda heç nə olmuyor. Qarmon sonra gəlir. Yəni o bizə, yəni sonradan başqa yerlərdən götürülmədi. Ancaq bu millət gözünü açanda o toppuzla, o saçla, sazla, yəni toppuzla, hə, yəni bununla əmələ gəlib. Ona görə də yəni bunun varlığı, inkişafı, qələbəsi, gələcəyi saza bağlı. Bəli, dostlar, siz də Köklə Saz evinin üzvü olmaq istəyirsiniz, dostu Künə Təfərin yanına gələ bilərsiniz. Azərbaycan telemekanında yeganə bir verilişdir ki, bu veriliş həftə içi 5 gün yayımlanır və sponsorsuz. Sponsorsuz. Buna görə sponsoru Köklə Sazı. Belədir, bax belə gəzirəm həmişə. Belə başımız. Niyə? Çünki sponsorla nə etsəydim, mən birdən oradan deyərdilər ki, mənim sponsor reklamımı nəyə yaxşı vermirsən. Amma şükürlər olsun Allah, Eldar müəllim. Min şükürlər olsun Allah ki, Allah bizə maddiyyət... Allah əvəzini də verir. Valla. Ona görə biz çalışırıq ki, tələbələrimizin sayı çox olsun. Siz də aşıq sənətinin sirlərini öyrənmək istəyirsiniz, dostu Künə Tətin yanına gələ bilərsiniz. Özümüz öyrədirik, özümüz efir məkanlara çıxardırıq. Sazların düzəlməsi, satışı, təmiri, Köklə Saz Saz evinə müraciət edə bilərsiniz və aşağıdan nömrələr qeyd olunubdur. Mən əminəm ki, biri var gəlb saz prosto öyrədim, nəyəsə görə bağışlayım prosto dediyimə görə, nəyəsə görə öyrənib gedirsin, bir də var Namiq bəy, həm öyrədir, həm də efirə çıxar. İki tələbənizi gördüm mən, möhtəşəm, iki tələbə. Sağ ol, sən çörək tapasın, səni verənə şükür. Yavaş, yavaş. Şöhrət, Qanış Şöhrət oğlu, şanlı şöhrətli. Gənc sənətkar, gənc olmasına baxmayaraq, artıq oxuyasan onu, hər, onu oxumasan. İndi gönül yarasını oxuyacaq, sizin çox sevdiyiniz musiqini oxuyacaq, Türk mahnısı və bir təbrikim var. Buyur əzim. Onu mənim çox dəyərli dostum, İlqar qardaşımın atası Ehtibar dayının ad günüdür, onu təbrik edirəm. 100 yaşasın İlqarın dostları adına təbrik edirəm, Cəfərin, Elvinin və Əlcan qardaşımızın adına. Musiqini dinləyək, İlqar icazə verirsən. Buyur əzim, buyur. Bak görürsünüz, ədəb ərkan var, bu indi. Bəziləri deyir ki, kimdir, Eldar kimdir, Namiq kimdir, Məmməd Həsən kimdir, sən özün kimdir. Yox, var, bəziləri var ki, tirpaşlanırlar. O sənət olmayan. Amma ədəbi tərbiyəsi sənət olan insan deməli ki, Eldar müəllim, axı sən 40 ildə bu sənətdə külük döyürsən, təzə ver. Bunu deyəndə qıraqdan baxanda deyir ki, sənin atan anan sağ olsun ki, sənə yaxşı tərbiyə verir. Bu sözü belə deyirlər. Dinləyək. Qardaş, sən gəlmirsən bizim burada qızımızı niyə ağladırsan, mən başa düşmürəm. Seyirəm, nə oldu balam, niyə ağlayırsan? Prost evi, xoşum gəldi. Xanış bəydən mi oxumağından mı? Buna bax, bax, doğdur. Oxumaqdır. Gözəl oxudu. Niyə ağladın bala? O ağlatdı, ağlamadı, ağlatdı. Səs ağlatdı. Hərənin deyə bir dərdi var. Yadına sağlam. Nə dərdin var? Mikrofonu danış. Yəni, dərmanlı olmayan dərdim yoxdur. Çox şükür. Sən mən ağlan görməmişdim, bala. İndiyənə qədər iki dəfə demək, sən efir məkanında həmin çox pozitiv belə-belə oynanırsan, bugün ağlayırsan, nə olur? Keçmiş olsun. Niyə ağladana sual vermirsən ağlayandan sonra? Bilmirəm, bala, tam sən. Gözəl oxun. Can sağlığı versin. Mən istəyirəm Xanış qardaş oğlu haqqında. Axı, mən də çox əziyyətlərim olub bu sənətdə. Mən 7 yaşımdan 9 yaşıma qədər Qazaqda Dompyaner deyilən bir ev var idi orada. Ondan sonra
12 yaşıma kadar Göğezen Ansambulunda, 12'den sonra gelmişim Göygöl Dövlət Ansambulunda. Haradasa da hiss edirəm ki, mənim de bir ixtiyarım çatır, zəhmətim var. Elbette, elbette. Bilirsiniz, xoşbəxt insan odur ki, birinci onun ədəbərkəni var, tərbiyəsi var, bu bir. İkincisi, xoşbəxt insan odur ki, onun səsinin irəngi ancaq Tanrı ilə bağlı olur. Baxın, minlərlə səs var. Yaxşı ürək ola bilər, yaxşı beyin ola bilər. Amma səsin özünün keyfiyyəti yoxsa da doktor. Heç vaxt nə insan ona kövrəl bağlaya bilməz, nə onun bir musiqisi kimi, musiqinin qanunlar yanında dəsti xətti ola bilməz. Mən tam səmimiyyətlə deyirəm ki, bu Xanış qardaş oğlum doğulanda onun səsinin keyfiyyəti var, ona hədiyə verir. Bəli. Seviləcək. Təşəkkür, təşəkkür. Təşəkkür əzim. Uğurlar, uğurlar, gözəl. Eldar Ərəkbərovdan, peşəkar bir sənətçidən. Fikirlər idi, məncə gözəl bir fikirlər. Mən sizə bir şey deyim, Nağım müəllim, bir özündən soruşa bilərsən ki, bu yay harada olursan. Onu bizdə, rayonda, bizim kənddə, xüsusi... Biləm, qarşısına yeri... soruşam, deyir bak. Yox, bir soruş bu yay harada keçirmişsin. İnstagramda çıxırdı qarşı. Harada keçirirsən bu yay? Tovuzun Qaraxanlı kəndində. Ha, sən Qaraxanlıda nə işin var, kişi? Görüş deyirmi? Tovuz rayonunun Qaraxanlı kəndində. Qəşən gördü xəngər yemişik. Allah sizləri vermesin. Yaqub əminin qonağı oldu. Buradan sən, mən sənə xəngər yeyəndə telli borç alın aparın. Tellisiz xəngər yemən. Telli xəngər aladı gələndə boğaram. Telli Allah sizləri vermesin. Deyir kim xəngər yemək istəyirsə Eldar müəllim. Çağırın məni, şosu özüm verəcəm. O bu zalımın qızının gör xəngəri nə qədər meyri var. Allah'ın o da gözü xəngəli ha. Dediyi kimidir. Bizdə deyir ki 30 arpadan xəngəl Ağaraxanlı, Mercedes-i Mingəl Ağaraxanlı. İndi bu kişi görür. Bizim bir dəyərli bir dostumuz var, Surxay Əliyev, mənim dəyərli dostum, Turşunun sahibi Gədəbəydi, Oktay qardaşım, Surxay qardaşım, Xasay müəllim, Altay qardaşım, o dəyərli dostlarımızı salamlayıram və biz bir dostumuz da var, çox gözəl vəkildir, Fərhad müəllim, mən dəyərli bir insandır, İnək Gədəbəyin Nəhboğan kəndindən, amma Bakıda yaşayır, dəyərli bir jurnalist deyil, dəyərli bir qardaşımızdır. Salam, qardaş, oxuyan xanışa təşəkkür edirəm, sağ ol, deyək. Da olmağa öpürəm. Yəni, o elə belə vəkil deyil. Çox böyük bir vəkildir və dəyəri bir elə olmuşdur. Öpürəm səni, var ol. Karantində uzaqdan uzağa, ara məsafəsi sağla. Yəni, görüşə belə. Görüşəndə belə görüşürüz. Allahın bəlada qutarsın xalqımızı. Mən istərdim ki, dostlar, bizim bu gənclər də buradadır. Onlardan da bir ifalaq. Çünki əsas odur ki, bizim cənab prezidentimizlə Allah can sağlığı versin. Görürsən, hər zaman deyir ki, gənclər bütün vəzifədə oturan insanlar da hamısı gənc kadrlardır. Bir çox rayonların icra başçıları da, polis rəisləri də. Onun gələcəkdə də yəqin ki, mənə də qoyarlar aşıqlar bir insədir. Çünki cavan bir kadram. İnşallah. İşlər görür. İşlər görür. Yəni bu aşıqda sizin qədər əziyyət çəkən yoxdur. Olar. Sizin qədər əziyyət çəkən yoxdur. Həqiqətən də yoxdur. İnşallah ona görə gərək hər zaman bizim gənclər öndə olmalıdır. Gənclərə dəyər verməliyik. O gənclərdən də hansınıza söz verim? Gəl görək. Gəl görək bizim bu Şirvanlı balasıdır. Bir-bir oxuyarsınız, hər hansı bir-bir oxuyarsınız. Çünki Eldar müəllim də, amma soruşacağım, tam sən mi deyər, görürüm, hasının daha çox səsini bəyəndin. Üzünə, belə deməsən də qulağıma deyərsən. Dinləyək. Mən də bir daha salamlayıram gözəl sənətkarlarımızı. Xanı, sən var olasan, səsin var olsun. Eldar Ələkbərov, var olasın, doktorumuz var olsun, gözəl saz ustamız. Namik müəllim, mənim babam özü şair olub, Cavanşir müəllim, Muğanlıq Şirvana gəl, Şirvananın müəllifidir, sözləri onu yazıb və sizlər üçün buyurun, bir daha xalqımızı salamlayıram və sizdən dəstək istəyirəm. Hasret kaldı ya.
bahçadan bar için. Hasret kaldım bir bahçadan bar için. Yetişmemiş bu yürekte felek. Şirvana gel Şirvana. Ay qəşək qız. Şirvana gəl Şirvana. Xoş ovqata gəl ay qəşək qız. Bəli dostlar, gənclər də hər birinin öz səsinin öz şirinliyi var. Hər oxuyanın öz avazı var, öz şirinliyi var. İndi bizim gözəl Nuruzlu doktorumuz. Doktor, sən xoşbəxt bir insansan. Niyə?
Hər bir sənətçinin, hər bir apancının, hər bir müğənin onun simasında bir nur olanda daha gözəl olur. Ən xüsus da həkimlərin. Həkim var ki, o gözəl simasından, o nurlu simasından sənin haradasa ürəyini yumşalda bilər. Xoşbəxtliksən o da sizdə var. Sağ olun, Namik Hanım. O sizin böyük ürəyinizdir. Var ol. Diqqət Mantora doktorun əlaqə nömrələri gedir. İndi təbii ki, efirdədir. Əziz xalqımız, sizə qurban olum. Efirdəyəm, bayaqdan baxıram, hamı yığır. Buradayım, buna cavab verməyə icazə yoxdur. Efirdə olanda yığmayın, doktor da efirdə olanda yığmayın. Dörddən sonra yığın. Nə qədər sözünüz var yığın. İndi efirdə bu doktor sizlə danışın, yoxsa efirdə olsun. Doktor baxın, 9-dan sonra yığ, axşam. Rahat vaxtı yığın, danışın, nə suallarınız var, verin doktora. İndi diqqət monitora doktorumuzun reklam sarxı var, onu dinləyək. Migren xəstəliyi dünyanın ən böyük problemlərindən biridir və onun hələlik müalicəsi dünyada yoxdur. Migren, yəni baş ağrısı deməkdir, beyin toxuması oksigenlə normal qidalanmır, müxtəlif formalarda özünü göstərir, həm boyun formasında, həm gecə formasında, həm alın formasında, həm burun formasında və auralı aurasız migren var. Dediyim ki, migrenin hələlik dünyada müalicəsi yoxdur və onun müalicəsi yalnız bizdə premium klinikasının təbii üsullarla müalicə mərkəzindədir. Zob xəstəliyi də çox geniş yayılmış xəstəlikdir. Özünü müxtəlif formalarda göstərir, istər düyünlü zob, difuz, toksik zob və yaxud da ki, tiroidit, yəni Hashimoto xəstəliyi formasında bütün növ zob xəstələrinin müalicəsində qurbağa ilə müalicə möhtəşəmdir. Təbii sularla müalicə möhtəşəmdir. Ürək, damar sistemi xəstəkləri, əsəb xəstəkləri, bütün növ xəstəklərin müalicəsinə əlaqədar olaraq premium klinikasının təbii sularla müalicə mərkəzinə bizə müraciət edə bilərsiniz. Allahın verdiyi ömrü sağlam və mənalı yaşa. Siz hələ də Hədəf Xalça Yuma Mərkəzinə müraciət eləməmisiniz? Biz Hədəf Xalça Yuma Mərkəzi olaraq həftənin 7 gün 24 saat xidmətinizdəyik. Əziz xanımlar, qol çırmayıb xalça palaz yumaq üçün özünüzü yormayın. Qışdan bəri üstü toz basmış, çirklənmiş xalça palazları bizə etibar edin. Qəşəncə yuyub özünüzə qaytaraq. Bu sahədə yüksək təcrübəmiz var. 3 ildir ki, evlərdə, ofislərdə yumuşaq dəstlərin kimyəvi təmizləməsini, xalça palazların antibakterial yuyucu vasitələrlə yuyulmasını təmin edirik. Düşünməyə ehtiyac yoxdur. Qalaq-qalaq xalça palazı yumaq üçün bir qoşun adama ehtiyacınız olacaq. Odur ki, hədəfi seçin. Yuyaq, qurudaq, ətirləyək, paketləyək, evinizə gətirək. Bizi seçdiyiniz üçün təşəkkür edirik. Hədəfimiz təmizlikdir. Elə indi zəng edin, anındaca yanınızdayıq. 077-055-050 ilə 655-80 yığım. Dolanıp bir ölmez sevda başımda Cənnət Qarabağda cavan yaşımda Cənanan qurban Yarəy Səhər-səhər bağa girdi Səhər-səhər bağa girdi Nə bağ bildi nə də bağa Nə bağ bildi nə də bağa Bye.
çok teşekkür. Uğurlar. Ümit. Ümit da. Ümit sənə də ancaq. Azərbaycan əskəri. Eşq olsun əskərlərimizə. Əskərlərimizə salamlayaq. Salam. Sizin bir tələbəniz vardı. Mən çox istəyirdim. Bibim də çox istəyirdi. O əskərlikdən qayıtdı. Malik Şövqoğlu. Bəli, getdi. Sağ salamat da döndü evlərinə. İnşallah sən burada olanda bir gün çağıraram. Ümit, yaxşı oxudun. Gözəl şirindilərin var. Amma ikinci mahnı keçid biraz elə bil ki, bizim Gədəbəyə tərəf olmusan. Yasamalın perəvalı var. Elə bil oradan getmisən. Düşürsən nə bilim, hara demiş. Yəni biraz biraz bir başa çıxdın yuxarı, o biraz hə, evi yoxdur. Amma əsas odur şirinliklər var, uğurlar. Birinci super idi, gözəl idi. İkinci də pis deyildi. Bunun keçid dövrüdür. Daha səsinin o hansı ki güclə oxuyur. Mən deyərdim ki, dəyişən vaxtıdır. Yaxşıdır, uğurlar. Yaxşıdır. Seyranın təbrikim var. Bəli, təbrikim var mənim. Yaxından çəkin Seyran Əliyevanın. Mənim çox yaxın dostum var, mənə əziz olan bir insan. Vüsalın ad günü olub iki gün bundan öncə. Təbrik edirəm öz adımdan, əzizim adından, Günayın adından, Xəqaninin adından, Aytənin adından, hər kəsin, səni sevən hər kəsin adından səni təbrik edirəm və vəzifəndə daima uğurlar, daima zirvələrdə olasan. Yuxarıların adamıdır. Mən də Yaqub Şorsuloğlu salamlayıram. Yaqub, sağ olsun. Sənin xoş ovqatını elə bölür, elə qəşək paylaşır, ləzzət. Saryana salamlar. Şorsuluya salamlar. Təşəkkürümü bildirəm və bizim Sənan qardaşımız var. YouTube o da veriş qutaran kimi darar yükülür. Sənan oradan baxdı. Sənanlar qoçaqdır. Prodüser Sənanda qoçaqdır və YouTube işindən məşğul olan Sənan. Bu prodüserunuz nəsə çox qoçaqdır. Qoçaqdır da, qoçaq olmasa onu mən gündəliyinə yazarım. O qədər gündəliyinə Çox sağ ol, Əzim Namik. Mən istəyirəm Həzin Tovuz axşamı. Gəlsin, gəlsin. Çox gözəl. Mən bir saniyə vaxtınızı almaq istəyirəm. Mənə sualı verirlər. Mən Əsrik tərəsində oldum. Bir 10 dəfə qonaq oldum. Bu yay. Deyirlər, Tovuza nə qədər bağlısan. Mən deyirəm ki, mənim Seyfəddin Nəsət kimi bir dostum var. Necə bağlanırım? Sağ ol, var ol. Dostlardan biri də var. Kimdisin dostunuz? Mənim dostum Teyv Məllim. Teyv kişi, Tovuzludur, onun qardaşı oğlu Eldəniz, nə bilim, Eytiram dostlarımızdır, vaxtında zamanında. Alakör kəndi. Alakör, Alakör. Həzin Tovuz axşamı, eşq olsun Azərbaycanımız. Talib Məllim Süleymanov. Eşq olsun, Talib Süleymanov. Mənim qardaşım. Var olsun. Bizi də izləyirlər. Sağ olsunlar. Sənətkərə dəstək olmalıdır. Biznesmen insanlar, imkanlı insanlar, hər rayonun. Eldar kimi, Aşıq Namik kimi, Xanı Şöhrətoğlu kimi, sənətçilərə hər zaman və İlqar Qələmkar kimi. İmkanlı insanlar ne eləməlidir? Dəstək olmalıdırlar ora. Aşığın pulu nə gəzir? Eyni günün bu vaxt. Dinləyək.
diyardı havası hoş. Şefat apar burada nahoş. Çaylar kimi çağlayıp coş. Güzel etsen yurdumuza, qonaq gelsen, gel Tovuza. Meşeleri sefalıdır, bulakları şefalıdır, insanları vefalıdır. Hürmet var çöreğe, duza, qonaq gelsen, gel Tovuza. Teze tersişe istesen, geniş safüre istesen, Nazimi görme istesen, boylanma aya ulduza, qonaq gelsen, gel Tovuza. Hezin Tovuz akşamı, hezin Tovuz akşamı, yanır göylerin şamı, yanır göylerin şamı. Hezin Tovuz akşamı, hezin Tovuz akşamı, yanır Ama düz 7 dəqiqəydi maşallah. 6 dəqiqə. Bir ona olsun. Görə danışığa çox yol verməyək dostlar. Digər qonaqlarımız da var. Bu gün özümü ifa etməyəcəm. Halbuki verişin yiyəsi olaraqdan, aşıq olaraqdan hər kəs burada mənim ifalarımı gözləyir. Açılışda sonda ama bu gün ifa etməyəcəm çünki qonaqlara söz verək. Xanış buyur. Danışmadan ancaq ifalar çünki çatmalıdır ifalar. Bəli, vaxt çatsın. Səsinə ürəyinə sağlıq. Sırdaşa sözüm söhbetim ana, beşiğim başımda sen.
Təşəkkür Xanım, səsinə ürəyinə sağlıq. Əsas ana adı olan yerdə istədim ki, olmasın, çünki anaların qarşısında baş əyirəm. İfa zamanı biraz vaxtımız azdır, o baxımdan yəqin ki, başa düşərsiniz. İstərdim ki, bizim gənc, buyur, bir üç dəqiqəlik də sən oxu, sonra sonunda sazla yekunlaşdıraq. Gəldi o, Allah səni sağlasın. Bəhru Şirvanlı. Doktor, sizin ayağınız o kadar yüngüldü ki, tam səmmi deyirəm, buraya geldiği günü qonaqlar o kadar çox olur ki, inanın, hiç özümü ifa olmur, həməş o. Eyv yok. Buyur. İşk olsun, ben de bir Türk mahnısı xəzanlamış müəllim biləydim. Biləydim Sənin üçün anlamıydım Nə biləydim Sana gönül bağlar uydum Nə biləydim Aşkım ilə beni alaydım Nə biləydim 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 Sənin üçün Sana gönül bağlar mıydım ne bileydim Aşkım ile ben yanaydım ne bileydim Oh Yazık ettim cezreyime Muradım gözümde kaldı Yazık ettim cezreyime Bileydim senin için İki ara yarışmadasın. Çok böyle mallar okuyasın. Doktor teşekkürümü bildirem. Eldar Ələkbərov teşekkür. Uğur Arxanı, Şöhrət oğlu, gənclər. Her biriniz uğura bir kəlmə. Sizə teşekkür edirəm. Mən də hər kəsin sağollaşıram inşallah. Şınıq təranələrlə sağollaşaq. Sağollaşaq. Sabah görüşərik. Sağ ol. Bir bay.